Bakı şəhəri Yasamal rayonunda çoxmərtəbəli yaşayış binasında baş verən yanğın hadisəsi yanğın təhlükəsizliyi məsələsini yenidən gündəmə gətirir. Düzdür, həyata keçirilən operativ və təxirəsalınmaz tədbirlərin nəticəsində təqribən 80 nəfər bina sakininə təhlükəsiz əraziyə təxliyə etmək mümkün olub. Yanğından mühafizə bölmələrinin çevik müdaxiləsi nəticəsində qısa müddət ərzində yanğın məhdudlaşdırılaraq bir müddət sonra söndürülüb. Amma yanğın söndürənlərin əraziyə gəlməkdə çətinlik çəkməsi barədə də məlumatlar var fərdləri müzakirə edəcəyik. Studiyamızın qonağı Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin rəis müavini Akçin Kazmovla. Hoş gəlmisiniz Akçin müəllim. Təşəkkür edirəm. Çox sağ ol dəvətinizə görə. Buyurun. Akçin müəmm, əvvəla ondan başlayaq ki, bax Yasamal, yeni Yasamal rayonu ərazisində baş verən yanğın hadisəsi zamanı əraziyə gələrkən yanğın söndürən maşınlar xüsusi çətinliklə qarşılaşıblar. Yəni bina sakinlərinin parkofkanı belə düzgün etməməsi, yəni maşınları, avtomobilləri nizamsız saxlamaası, yanğın söndürən maşınların əraziyə gəlməsinə çətinlik yaradıb. Ümumiyyətlə bax belə bir problemlər e, necə həll olunmalıdır və buna nəzarəti kim eləməlidir? Kimdir bu hadisədə günahkar? İlkin növbədə öz təşəkkürümü bildirirəm xidmətiniz adından. Sizin kanal e, kifayət qədər müsamadəliklə təhlükəsizlik problemlərinə geniş örəm veriş, onların hərli istiqamətində aidətli mütəxəssisləri dəvət edir. Sualınıza gəldiyse, həqiqətən böyük bir problem və səciyyəvi təsirlər üçün ki, səciyyəvi problemlərdir ki, demək olar ki, bütövlükdə bütün bu tip binaların həyətlərində vətəndaşlar tərəfindən parklanma qaydalarına böyük əksəriyyət vaxtı əməl edilmir. Bu da sonradan gördüyümüz kimi vətəndaşların çox vaxt bu öyü zaman çərçivəsində böyük e, gərginlik altında qalmasını e, şərait yaradır. Hansı tələblər var? Əlbəttə ki, e, parklanma qaydalarına riayət etmək təkrar edirəm, e, MTK rəhbərliyi oranın mühafizəsi e, müvafiq qayda təlimatlandırılmalıdır və mühafizə avtomobillərin sayını mütləq qaydada tənzimləməlidir. Əlbəttə sual ola bilər ki, Kifayət qədər böyük yaşayış komplekslərində ola bilsin ki, e, zirzəmi mərtəbələrində nəzərdə tutulmuş avtot dayanacaqlarda yerlər kifayət etmir. Hı -hı. Bu digər problemdir. Amma bəzən parklama yerləri olduğu halda belə, kifayət qədər olan, olduğu halda belə vətəndaşlar tərəfindən məsuliyyətsizcəsinə e, bu qaydalar pozulur ki, bu da yanğın zamanı iri qəbaretli yanğın avtomobillərinin İlk növbədə binanın daxilinə keçməsində böyük problemlər yaradır. Vaxt itkisinə səbəb olur. İkinci bir tərəfdən yanğın avtomobillərinin taktiki imkanları tamamilə məhdudlaşdırılır. Yəni məişət dilində desək, yanğın avtomobili misal üçün 12-ci, 15-ci mərtəbəyə suyu təzyiqlə vermək üçün o əsas qolunu o hündürliyə qaldırmaq üçün yağğın avtomobilin mühafizəsinin itirilməsi problemini aradan qaldırması üçün şərti deyərək arxa qollarını müəyyən məsafədə açaraq park etməlidir. Bunun üçün isə 99% hadisələrin ilkin dəqiqələrində buna şərait yaradılır ki, bu da yenidən deyirəm, təkrarən vaxt itkisinə səbəb olur. Yağının söndürülməsində isə hər bir dəqiqə, hətta hər bir saniyə böyük önəm kəşf edilir. Odur ki, ilk növbədə təkrarın MTK rəhbərliyi, sakinlər ciddiylə bu problemin əmələ gəlməməsi üzərində çalışmaladılar. Söhbət onların ailə üzvlərinin, özlərinin, əzlərinin təhlükəsindən gedir. Təhlükəsizliyin təmin edilməsindən gedir. Ağşin müəllim, belə bir problemlərin yaşanmasının digər bir belə dəhdə halda binaların bir-birinə yaxın tikilməsidir. Ümumiyyətlə bax Bakı şəhərində də tez-tez rastlaşılır belə hallarla ki, binalar bir-birinə çox yaxındır, yəni maşınlar, xüsusən də iri qabarietli maşınların daxil olmasına müəyyən çətinliklər yaranır. Ümumiyyətlə bax buna kim nəzarət eləyir və bunu tənzimləmək üçün hansı tədbirlər görülməlidir? Əgər belə hallar baş verərsə, kimlər cəzalandırılmalıdır? binaların bir-birinə yaxın tikilməsi bu il arasında bəlkə qəbul edilmiş bir ilkin təəssüratdır. Ola bilsin ki, belə uzun illər bundan öncə belə ə, qanuna uyğun qanunçuluqlara yol verilsin, amma son illər belə faktlarla biz rastlaşmırıq. Çünki sırf yanğın təhlükəsi baxımından tikinti altı torpaq sahəsinin ayrılması zamanından Onun layihələndirilməsi, tikintinin layihələndirilməsi zamanından tutmuş ta hər hansı bir müəssisənin, o cümlədən yaşayış binasının da istismara verilməsi mərhələlərində ara məsafələri mütləq qaydada bir şərt kimi qoyulur. Hətta tikinti üz aparılan torpaq sahəsində heç tikinti olmadan, heç qazma işləri aparılmadan onun ara məsafələri digər tikillərlə, hətta o torpaq sahəsinin reliefi hətta küləklərin üstünlük təşkil etdiyi istiqaməti bütün bu amillər nəzərə alınır. Layihələndirmə mərhələsində də həmçinin baxılır ki, bu bina ilə hansı ara məsafəsində hansı təyinatlı digər tikilər mövcud olacaq. Elə bizim qurum buna da buna ilk anlarımdan nəzarət altında bu istiqaməti saxlayır. Nazirliyin tikintidə dövlət nəzarəti agentliyi, digər radiyasiya qurumları da buna nəzarət edir. Eee, qeyd etdiyim kimi, əgər bu tələblər pozulursa, layihə həllərinə e, razılaşdırma mərhələsində rədd cavabı verilir. Elə layihə üzərində o məsafələrin gözlənməsi tələbi qoyulur. Ağşin müəllim, e, binaların həyətlərində ehtiyat su çənləri, su dirəkləri və siqnalizasiyalar olmalıdır belə hallar üçün. Ümumiyyətlə bax bu necə tənzimlənir və bütün binalarda bunlar bu sadalada e, belə deyək su çənləri deyək, su e, dirəkləri, siqnalizasiyalar varmı? Bütün binalarda demək e, böyük məsuliyyət tələb edir, amma e, bizim planlı yoxlamalar zamanı inspektorlar tərəfindən aşkar olunduğu halda ə qayda və norma pozuntuları sizin ə, bundan öncək süalınızda tədbirlər görülürmü sualına cavab olaraq deyirəm ki, əlbəttə inzibati xəta məcəlləsində nəzərdə tutulmuş maddələrə əsasən tərəfimizdən tədbirlər görülür. Binaların həcbindən asılı olaraq mütləq qaydada yanğına qarşı su sərfiatı normalarla tənzimlənir bu adətən 11 mərtəbəni ötdükdə xüsusi ilə artıq daxili yanğın su kranlarının tələbatı qoyulur. Yəni belə kranlar mütləq qaydada mövcud olmalıdır. Belə el arası desək, binanın hündürlüyü artdıqca bəzi məqamlardan başlayaraq artıq avtomatik yanğın söndürmə qurğuları da tələb olunur. Hı -hı. Amma bu konkret bu yanğında biz gördük ki daxili yanğın su kranları ola bilsin ki, vaxtilə komplektləşdirilib. Sonra təəssüf ki, belə faktlar da var ki, sakinlər tərəfindən orada mövcud olan o şlanqlar, hətta o yarım qaykalar deyilən alüminium hissəciklər də qopardılaraq şəxsi istifadə üçün aparılır. Təəssüflər ki, təəssür olsun ki, buna da və nazirat yalnız elə sakinlər tərəfinə aparılmalıdır. Bundan başqa isə binanın komandanti mütəmadi olaraq baxış keçirir. Hətta tələb var ki, 6 ayda bir dəfə yanğın kranlarının daxilindəki şlanqlar qat bağlamasın deyə yenidən açılıb, yenidən başqa şəkildə yerinə qoyulmalıdır. Bəzən bu tələblər icra olunur, belə faktlar da var, amma çox hallarda təəssür olsun ki, bu işə məsuliyyətsiz yanaşılır. Və bu yanğın zamanı əgər həmin mərtəbədəki yanğın kranından istifadə olunsaydı, yanğın avtomobilinin heç hadisəyə gəlməyinə bir o qədər böyük ehtiyac qalmazdı. Sakinlər tərəfindən yanğın daxili yağın su kranlarından istifadə çox böyük effekt verir. Çox hallarda ilkin dəqiqələrdə yanğınların qarşısı kiçik həcmdə, kiçik sahədə alınır. Ə, son günlər baş verən yanğın faktları ilə bağlı danışaq. Ümumiyyətlə statistika necədir və artım müşahidə olunubmu? Bu artım nə ilə bağlıdır? Yəni havanın, hava şəraiti ilə bağlıdır, yoxsa təsərrüfat faktları ilə bağlıdır? Böyrəm. Bəli, siz düzgün olaraq qeyd edirsiniz. Hava faktoru, havaların istiləşməsi faktoru. Bilirsiniz ki, Səfət Mirsayın 21-dən anaval istilərin olacağı proqnozlaşdırılır. Və son 2 gündə təqribən ə, Sutqa ərazində respublikada yanğın avtobubülləri 170 rəqəmi civarında yanğılar çıxdılar və təsəvvür edin ki, bu 170 rəqəminin təxminən 80%-ni açıq sahədəki ot, kolchoz, qamışlıq və digər buna bənzər yanğınlar təşkil edir ki, bu da müvafiq qurumların dövlət, özəl təşkilatların rəhbərlərinin, aidətli təşkilatların vəzifəli şəxslərindən bu ciddi problemə daha e, böyük önəm verməklərini tələb edir. Xidmətimiz tərəfindən mart-april aylarından başlayaraq e, ekologiya və təbii sərvətlər nazirliyi, qismən kənd təsərrüfatı nazirliyi, digər aidətli qurumlarla bağlı birlikdə e, müvafiq məzmunlu tədbirlər planı hazırlanıb. Olun icraçı istiqamətdə konkretlər, konkret addımlar atılır. Lakin bu təkcə bizim xidmətin vəzifə borcu deyil. Biz də heç, hər zaman hər hansı bir böyük taxıl zəminisinin və yaxud digər otlaq sahələrinin ətraflarında gündə inspektor və yaxud yanğın avtomobili qoymaq imkanlarımız yoxdur. Odur ki, biz bu tədbirlər planlarında yəni mütəmadiyliklə illər ərzində qazandığımız e, təcrübə əsasında bütün tələblərimizi nizamlanmış şəkildə qarşılıqlı şəkildə razılaşdığımız şəkildə qoymuşuq. E, böyük hallarda bu bu e, məsələlər öz icrasını tapır. Təəssürlər olsun ki, bəzən sakinlər tərəfindən yol kənarı avtomobildə keçən insanlar tərəfindən kiçik bir e, e, belə deyək Məsulətsizlik nəticəsində belə hadisələr baş verir. Hətta açıq rəngli şüşə qablar qablarından qırıntıları da günəşin fokuslaşması nəticəsində, günəş şüalarının fokuslaşması nəticəsində real yanğınlara əsas verir. Təcrübədə belə yanğınlar kifayət qədər çoxdur. Odur ki, ilk növbədə biz iri təsərrüfat müəssədilərinin rəhbərlərinin, aqrar sektorda çalışan yerli fermer təsərrüfatlarının bələdiyyə və icra hakimiyyəti nümayəndələrinin aidiyyətli şəxsləri bir daha bu problemin e, həllində yaxından iştirak etmələrini arzu edirik. Xidmətimiz isə bütün metodiki e, köməkləri göstərməyə daim hazırdır. Təşəkkür edirəm axşamınız xeyir. Sağ ol. Sağ ol qonağımız Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin rəis müavini Aqşin Kazımov idi. Biz Yasamal rayonunda çoxmərtəbəli yaşayış binasında baş verən yanğın hadisəsini və belə hadisələrin yaşanmaması üçün görülən tədbirləri müzakirə etdik. Görüşənəcək